Asanov prezidentin rəhbərliyində son açıqlamasında vurğuladı ki, ərzaq qiymətlərində kəskin artım var və bu məlum məsələdə 18% qeyd etdiyəyə görə gəlmişkən, açıqlanan rəqəmlərə əsasən ərzaq inflyasiyası 18% çatıb və ümumi inflyasiyası 12%-dən yuxarıdır. Və ona görə də anti-inflasiya tədbirlərinin görülməsi, gücləndirilməsinin zəruri olduğu bir xüsusi şəkildə vurğulandı, bir sıra göstəricilər də verildi. Necə fikirləşirsiniz? Artan inflyasiya ilə mübarizənin hansı metodları var? İlk oraq bundan başlayaq ə e, təşəkkür edirəm. Çox e, olduqca önəmli bir e, məsələdir e, qeyd etdiyiniz məsələ. Çünki e, bu gün ümiyyətlə ölkələrdə inflyasiyanı təhlil edən zaman düzgün təhlil etmək lazımdır. E, baxmaq lazımdır ki, e, bu inflyasiya manitar inflyasiyadır mı, yoxsa e, idxal inflyasiyasıdırmı? Təbii ki, bu gün Azərbaycanda olan inflyasiya e, monetar inflyasiyadan daha çox e, idxal inflyasiyasıdır və təbii ki, bunun qarşısını almaq üçün idxaldan asıllığın minimuma endirilməsi təmin edilməlidir. Bu istiqamətdə isə e, biz sahibkarlara e, ölkə başçısı da qeyd etdi, müşavirədə sahibkarlara güzəştli kreditlərin verilməsi kontekstinə daxili istehsalı stimullaşdırmalıyıq ki bu daxili istehsal stimullaşdırıldığı zaman bizim idxaldan asılılığımız minimuma essin və burada yalnız daxili istehsalın müəyyən bir istiqamətini stimullaşdırmaq deyil, bütövlükdə daxili istehsalın lokallaşdırılması, lokalizasiya edilməsi prosesi ön planda olmalıdır. Yəni mənim mən də artıq xammalın da müəyyən detallarındakı olaraq ə e, xaricdən gəlir. Onların da e, istehsalı stimullaşdırılmalıdır ki, e, təbii ki, idxal inflyasiyası yaranmasın. Bunun üçün nə etmək lazımdır? E, burada e, mən düşünürəm ki, mərkəzi bankın faiz dərəcəsini qaldırmasının və yaxud aşağı salmasının indiki dövrdə bir o qədər də ə e, təsiri görünmür nəyə görə? Çünki bu gün kommersiya banklarının balansında mərkəzi bankdan faktiki olaraq e, ciddi miqdarda e, bir vəsait yoxdur. Belə olan halda mərkəzi bankın faiz dərəcəsini aşağı salması ilə güzəştli e, kreditləri təşviq etməsi görünmür. E, yəni mümkün e, ola biləcək bir ssenari kimi görülmür. Nə etmək lazımdır? Düşünürəm ki, əvvəla investisiya bankları formalaşmalıdır. İkinci olaraq ki, bu investisiya banklarının vəsaitinin 50-60 faizi mərkəzi bankın vəsaiti nəticəsində formalaşmalıdır ki, mərkəzi bank buna bir başı olaraq təsir göstərə bilsin, shot faiz dərəcələrini qaldırıb salmaqla. İkinci bir tərəfdən ə, qeyd oluna bilər ki, Bu gün Azərbaycanda sahibkarlara aşağı faizlə kreditlər verilir. Bu doğrudur. Lakin burada olan əsas məsələ rentabellik məsələsidir. Yəni əgər fərz edək ki, bir bank, bir Komertsia Bankı sahibkarlığa 5% ilə güzəştli kredit verir, amma həmin sahibkarın gəliri və ümumiyyətlə sahibkarlığın olduğu sektorun, məsələn, deyək ki, kənd təsərrüfatı sektoru. Bu sektorun ümumi rentabelliyi 3%-dir. Bəli olan halda bu sahibkara 5% ilə kredit yox 1% ilə 2% ilə kredit vermək lazımdır ki o yerdə qalan e Deməli, rahat bir şəkildə o krediti ödəyə bilsin. Digər tərəfdən, deyək ki, elə bir sahə ola bilər ki, orada rentabillik 11-12 faiz olsun. Belə olan halda artıq 5% və 8% kreditlər vermək lazımdır. Yəni sektorlara görə müxtəlif rentabillik dərəcələrinə görə müxtəlif kreditlər vermək lazımdır və daxili istehsalı stimullaşdırmaq lazımdır ki, ithal inflyasiyası azalsın. Digər tərəfdən biz investisiya mühitünün inkişafına ki biz ümumiyyətlə görürük Azərbaycan da investisiya mühiti inkişaf edir və hətta bilirsiniz ki sonuncu alternativ enerji mənbələrində də xarici investorların ciddi yatırımları var. Bu olduqca önəmlidir. Çünki bu gün ölkələrin dayanıqlı iqtisadi inkişafını şərtləndirən başlıca amil məhz investisiyalardır. Və investisiyalar da o zaman belə deyək faydalı olur ki, onlar innovativ sahələrə qoyulsunlar. Bax bütün bu istiqamətlər çərçivəsində düşünürəm ki, antiinflasiya istiqamətlərini antiinflasiya tədbirlərini görmək lazımdır. Əhəmiyyətli bir məsələ odur ki, Azərbaycanda monetar inflyasiya deyil, idxal inflyasiyasıdır. Aslan məqam qayd elədi siz idxal inf inflyasiyasının təsirlərindən qorunmaq üçün hansı tədbirlərə ehtiyac var, antiinflasiya tədbirləri sıradlarına nələr daxil edilməlidir vurğuladı. Bir məqam da var, xüsusən də vurğulanır və ə, müşavirədə də həm ölkə başçısı vurğuladı, həm baş nazir qeyd etdi. Süni qiymət artımı ilə bağlı ə, bəzi sahibkarlar bundan istifadə edir deyə, eyni zamanda qiymətlərin şişirdilməsi biz bazarda nə qədər süni qiymət artımını görürük və ə, bununla bağlı məlum məsələ monitorinqlər həyata keç ə, bir qurum var, amma effektivdirmi? Sizcə effektiv olması üçün nələrə ehtiyac var? Qısaca olaraq zəhmət olmasa. Mən düşünürəm ki, ümumiyyətlə e, kapitalist sistemində təbii ki, bazar iqtisadiyatında belə desək, e, Bütün ölkələrdə sənni qiymət artımı formalaşır. Bu spekulyasiyalar, bu möhtətkirlik istiqamətləri hər yerdə mövcuddur və təbii ki, burada bir tərəfdən monitorinqlər aparılır. Mən düşünmürəm ki, bu monitoriklər effektiv deyil. Mən düşünürəm ki, bunların müəyyən effektivliyi var. Lakin paralel olaraq burada mən vətəndaş məsuliyyətini də ön plana çəkmək istəyirəm. Yəni vətəndaşlar sənni qiymət artımı ilə rastlaşdığı zaman bu məsələdə ciddi dövlətə kömək etməlidir biz i̇şte, bu işte, üməhlə e, bazar iqtisadiyatında e, həm daxili istehsalı stimullaşdırmaq, həm belə məsələləri nəzarət etmək, hamısını dövlətin üzərinə yükləmək bu qeyri-effektiv metoddur. Burada vətəndaşların öz mövqeyi olmalıdır, burada investorların öz mövqeyi olmalıdır, sahibkarlıq subyektlərinin mövqeyi olmalıdır. Amma digər tərəfdən əgər süni qiymət artımının əsas səbəbi kimi xaricdən idxal olunan məhsulun baha qiymətə gəlməsi göstərilirsə, təbii ki, yenə yəni, mənim dediyim idxaldan asıllığım azalmasıdır. Digər tərəflər. Mən düşünürəm ki, burada sektorlar üzrə həmin rentabelliyi nəzərə almaqla, ölkədəki müəyyən inflyasiyanı və əhalinin alıq qabiliyyətini nəzərə almaqla hər sektorda müəyyən mənada faiz dərəcələrinin minimum və maksimum həddləri qoyula bilər. Yəni bir məhsulun üzərinə bir sahibkar minimum və maksimal olaraq nə qədər qiymət ə qoy maldır. Yəni bu sektorlar üzrə müxtəlif ola bilər. Bax, belə bir metodika tətbiq edilə bilər. E, düşünürəm ki, bütün bu istiqamətlər suyunun qiymət artımı ilə mübarizədə effektiv olacaq və bu gün ciddi bir şəkildə mən sözün açığı suyunun qiymət artımında e, rast gəlmirəm. Ən azından öz şəxsi təcrübəmdən, yəni marketdə olsun, istər bazarda olsun ciddi bir e, proses görmürəm. Mövcud olan qiymət artımları sadəcə bazarda yaranan tələb və təklif əsasında olur. Bilirsiniz, bu panika olsun İstər ə, ə, əhalinin, bilirsiniz, gəllərlərin artımı da bazardakı qiymətlərin artmasına təsir göstərir. Çünki məcmu tələb əyrisi sağ tərəfə doğru hərəkət edir, biz akademik dildəcə. Bunlar hamısı mövcud və ə, qeyd olunan adi, sadə proseslər nəticəsində yaranan qiymət artımlarıdır. Amma nə qədər qiymət artıbsa, bir 18% deyə bilmirəm, ərzaq qiymətlərində artım var, amma 20%lik də gərilərin artmasına şahid olmuşuq və cənab Əziz də bunu bu şöhrətində qeyd etmişdi.